Şəmkirdə vətənpərvər xeyriyyəçi Tural Zeynalov niyə həbs edildi? Zeynalov soyadı daşıyan xeyriyyəçilərin nədənsə bəxti gətirmir. Qala restoranında toy mərasiminin keçirilməsi təsdiqini tapmadı. O halda Şəmkir polisini Tural Zeynalova qarşı agressivləşdirən səbəblər nədir? Restoranda və polis şöbəsində baş verənlərlə bağlı tam video görüntülər niyə yayımlanmır? Ölkədə xeyriyyəçi vətənpərvərlərin yoluna tikanlı məftillər, sərənlər kimlərdir? Atılan xoşa gəlməz addımlar o şəxslərə nə verir? Tural Zeynalovun atası niyə döyüldü və xəstəxanada hansı səbəbdən müalicə alır? Niyə bu barədə ictimaiyyətə məlumat verilmir? Ölkə prezidentinin siyasətinə qarşı olanlar kimlərdir? Bütün faktlar tam təfərrüatı ilə həftənin 3-cü günü saat 20:00-da Ümid TV Azərbaycan kanalının canlı efirində açıqlanacaq.